bununla bağlı neçə dəfə məhkəməyə şikayət elədik və bizim işimizə hər dəfəsində, bizim xeyrimizə qərar çıxmağına baxmayaraq işə baxılmadı hər dəfəsində bir bəhanə gətirilərək. Kanalımıza Şəki şəhər sakini Rəsul Şirinov müraciət edərək deyir ki, o atasının gözlərində yaranmış xəstəliyə görə 71 qram qızılını həm yerlisi Tural adlı şəxsə qoyub və qarşılığında pul götürüb. Daha sonra həmin pulu ödəyib qızılları götürmək istəyib, lakin həm yerlisi qızılları qaytarmayıb. Şikayətçi bununla bağlı məhkəməyə müraciət edib və məhkəmə hər dəfə də onların xeyrinə qərar çıxarıb. O illərdir qızıllarını ala bilmədiyini deyir və kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənir və kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Şirinov Rəsul Mirəlioğlu. Şəhər şəhər vətəndaşı Hacı Abdüləlimov Tural Ayazoğlu. Bizim elə bir ki, ondan 71 qram qızıl alacağımız var. Həmən qızıl, yəni belə oldu ki, biz atamın gözündə xəstəlik yarandığına görə İrana aparmalı oldum təcil olaraq. Əlimizdə pul olmadı, qızılları, evin qızıllarını qoyub ondan faizsiz pul götürdüm və İrana apardım, İranda artıq gec olduğunu söylədilər və mən həmən pulun ona geri qaytarıb, qızılları geri qaytarmaq istədim. O, amma yəni hər dəfəsində bugün sabah, bugün sabah, yəni bir sözlə yəni qızılları qaytarmaq istəmədi, yəni qızılları məndən lom qiymətinə götürmüşdü, yəni qızılları qaytarmadı. Yəni bu söhbət aylarla davam elədi, artıq yəni bu alınmaq mümkün olmadığına görə evdən bizimkilər yəni məhkəməyə verdilər, anamatan məhkəməyə verdilər və məhkəmə 5-6 dəfə məhkəmə keçiriləndi. Hər dəfəsində yəni qərar qəbul olunurdu bizim xeyrimizə, ancaq qərarına baxan icra probasiya xidmətinin qərara baxan olmurdu, laqeyd yanaşırdılar, soyuq davranırdılar. Hər dəfəsində yəni bu qərar çıxırdı bizim xeyrimizə, amma icra eləyən olmurdu. Həmən Hacı Abdüləlimov Tural Ayazoğlu başqa bir neçə vətəndaşa, yəni dələduzluğuna bağlı bir neçə vətəndaşa pul atdığına görə bunu həbs elədilər, 3 il həbs verildi, həbsdən çıxdı, bizim işlə bağlı 10 gündə bir həbs yatdı, amma yenə nə qızılları qaytarmadı, ya pulu qaytarmadı. Yəni biz bununla bağlı neçə dəfə məhkəməyə şikayət elədik və bizim işimizə hər dəfəsində, bizim xeyrimizə qərar çıxmağına baxmayaraq işə baxılmadı hər dəfəsində, bir bəhanə gətirilərək. Ən axırıncı dəfə mən Şəhər şəhər icra probasiya xidmətinin, yəni icra rəisi, həmən idarənin rəisi Məzahir Məmmədovun qəbulunda oldum və bizə bildirdi ki, biz artıq yəni həmən vətəndaş işləmirsə, biz Avropa Şurasına bağlı bir orqanıq və burada bizə, yəni həmən insanı həbs eləmək bizə artıq yəni icazə yoxdur. Bizi yəni təzədirik, belə qanunlar var, biz icra xidməti olaraq biz onu həbs eləyə bilmərik. Nə vaxt imkanı olarsa, nə vaxt dövlət işində işləyərsə, onda sizin pulu qismən ayda 100 manat, 150 manat, yəni bu şərtlər altında sizin pulu qaytara bilər. Yəni bizim burada da qızılımız 71 qram qızıldır, yəni bu ödəniş. Heç olmayıb, yəni neçə illərdir bu proses davam eləyir. 2016-cı ildən yəni o həmən proses davam eləyir. Yəni hər dəfə bir bəhanə bizim işə yəni baxılan olmadı. Deyim, bildiyim qədər, yəni sizin kanal həqiqətən yəni vətəndaşların çox yardımına yəni toxunurdu, çox yardımına dəyikdi. Məhkəmə qərarı var, baxılan yoxdur. İcra xidmətinə biz şikayət eləyirik, bu işlə yenə baxan yoxdur. Deyirlər ki, biz yəni nə vaxtsa dövlət işində işləyərsə onun kartından yəni pul tutular. Yəni başqa variantla biz bundan pulumuzu ala bilmirik. Yəni bir dənə variant qalır ki, bu insanın yəni bilmirəm də daha nə armaq olar, nə təhlilmək olar. Yəni xahiş edirəm sizdə mümkündürsə bu işlə bağlı bizə bir kömək eləyəsiniz. Sağ olun.